torpaq dilə gəlib olan ayaman vətən gözü yaşlı Fikri zikri bir dənə bu yerdə Qarabağımız azad olsun. Onu da deyirdim, amma mən rahat olaram. Heç vaxt ad gün eləmirdi. Deyirdi ki, mən soyqırım gün olmuşam. Haçan Qarabağ azad olar, ondan sonra mən ad günü keçirdərəm. Bir xəyal məni gedirəm gəlməsən yada sal məni yaşadır sevdalı özünə güvənirdisə, mən də o dərəcədə ona güvənirdim. Başa düşürsün, amma deyirdi ki, mən əlbəttə ki, şəhid olmaq ən böyük arzumdur. Və sən buna hazır ol. Hamıya həyatdan vacib olan can sağlığı arzu edirəm. Ailə xoşbaxtı arzu edirəm. Hər kəsin tutduğu işdə də rəhbə getmək.